Sosyal şəbəkələr, Facebook və Instagramdakı problem Qırmızı Dənizdə kabellərin zədələnməsi səbəbindən baş verib. Bu barədə Hong Kong provideri HGC Global Communication Limited məlumat yayıb. Bildirilib ki, Qırmızı Dənizdə kabellərə hücum Yemənin Husi qruplaşması tərəfindən törədilib. Qeyd olunub ki, həmin kabellər global trafikin 25%-ni təşkil edir. Artıq hücumun nəticələri aradan qaldırılır. Bəzi proqnozlara görə kabellər yalnız 8 həftədən sonra tam bərpa olunacaq.